Bugün biz gelmişik burada her il olduğu kimi Xocalı şehitlerini ziyaret etmeye. Bugün bizim tarihimizin en karanlık sayfalarından biridir. Biz 32 yıl bundan önce Azerbaycan'ın Xocalı kəsəbəsinin sakinleri bir gecenin içinde soyqırma məruz qaldılar. Onların təkcə suçu Azerbaycanlı olmaq idi. 613 nəfər bir gecədə şəhid edildi. 150 nəfər itkin düşdü. 1000 nəfərə qədər Xocalı sakini isə həmin məşum gecədə yaralandılar və ya əsir götürüldülər. Bu bizim tariximizin ən qaranlıq, acı səhifələrindən biridir. Və biz hər il onu qeyd edirik. Çünki bu təkcə orada sakitliyi təmin edin. Bu təkcə bizim xalqımız üçün, xalqımıza qarşı törədilmiş cinayət deyil. Bu insanlıq əleyhinə bir cinayətdir. Və çox təəssüf ki, düz 10 ildir ki, biz Xocalı şəhidlərini anmağa gələndə Azərbaycan hakimiyyətinin ən müxtəlif təxribatları ilə rastlaşır. Bugün bizim yürüyüşümüzü izleyen insanlar gördüler ki, bu kadar geniş prospektlerin olduğu yerde biz hansı dar küçelerden geçmeli olduk. Yollar bağlanıb, insanlara süni maniyə yaradılır. Deməli, hakimiyyətdə olan Yeni Azərbaycan Partiyası müxtəlif qruplarla bugünkü günün ruhuna yaraşmayan burada təxribatlar törədir. Güya öz bayraqları ilə bizim ətrafımıza dolaşırlar. Cəbhəçilərə müəyyən replikalar atıb istəyirlər ki, müəyyən münaqişəli vəziyyət yaratsınlar. Çox yaraşmayan hərəkətlər edirlər. Bu hərəkətləri planlaşdıranlar, həyata keçirənlər cılız işlə məşğuldurlar. Mən onlara ayıb oldum deyirəm. Bu cür milli bir gündə bütün azərbaycanlıları əslində məhz azərbaycanlı olduğumuz üçün birləşdirməli olan bu faciə günündə də öz cılız siyasi intriqalarından əl çəkməyənlər öz acizliklərini göstərirlər. Bəli, bu siyasi acizlikdir, siyasi acizliyin ifadəsidir və hər cür üsullarla çalışırlar ki, bu günün missiyasına xələl gətirsinlər, çünki bu günün fəlsəfəsini dərk eləmirlər. Biz davam eləyək. Deməli, davam eləyir yoxsa, nəyə yardım çəkəcək? Demək ki, əziz həmvətənlər, əlbəttə ki, bizim üçün müəyyən bir təsəllidir ki, bu il biz Xocalı soyqırımını qeyd elədiyimiz zaman, bu anım günündə Azərbaycanın erməni separatçıları tərəfindən işğal olunmuş torpaqları erməni separatçılarından azad edilir. Bu bizim üçün müəyyən bir təsəllidir. Amma çox təəssüf ki, Xocalının özü başda olmaqla Qarabağ torpaqlarında bu gündə həmin 366-cı alayın Xocalı soyqırımında rol almış 366-cı alayın varisləri olan Rusiya silahlı qüvvələri bu gündə yerləşiblər. Onlar yəqin ki, şüurlu şəkildə, məqsədli şəkildə öz qərargahlarını da birbaşa Xocalı qəsəbəsində yerləşdiriblər. Orada öz generallarının şərəfinə küçələr, abidələr qoyublar. Onlar bizim vətənimizi tərk eləmək istəmirlər. Biz də Xocalı şəhidlərini andığımız bu gündə bir daha xalqımızın iradəsini ifadə edirik ki, işğalçı ordu Qarabağı, Xocalını tərk eləməlidir. Nəhayət
Qarabağ şəhidlərinin ruhunu narahat eləməkdən əl çəkməlidirlər. Deməli, mən üzr istəyirəm. Bütün kamera çəkən yoldaşlar, qabağı çəkir. Bax, qarşıda Yeni Azərbaycan Partiyasının dəstələridir. Onlar hərəkət eləmirlər. Amma bu tərəfdən də polisi də siyasi alətə çevirirlər. Deməli, burdan qışqırırlar ki, hərəkət edir. Qabaqda yol kəsilir. Burada bu şəkildə maneçilik törədirlər. Müdaxilə edirlər prosesə. Heç bir şey yoxdur əslində. Müdaxilə eləməsələr, minlərlə insan gələr, burada öz milli borcunu yerinə yetirər, bu insanlıq əleyhinə cinayəti törədənlərə öz münasibətini ifadə edir. Xalqımızın qan yaddaşı ilə bağlı fikrini ifadə edir və normal bir anın mərasimi olar. Amma yox, imkan vermirlər. İmkan vermirlər. Hər dəfə müəyyən təxribatlar. Hər dəfə eyni cılız təxribatları törədirlər. Yorulmurlar. Mən bilirəm ki, xalqımızın mütləq əksəriyyəti bu cılız təxribatları pisləyir. Mən əminəm ki, bunu eləyən hakimiyyət zərrə qədər də nüfuz qazanmır bu prosesdən. Bu prosesdən ancaq itirirlər. Amma görünür, başqa üsulla da idarə etmə bacarmırlar. Özlərinə, öz dəstəklərinə xalq tərəfindən əmin deyirlər. Ona görə də müxtəlif təxribatlarla ölkədə istəyirlər ki, bu gərginlik məqamı qalsın, davam eləsin. Biraz da yeriyəyin qabağa. Məcun, davam edin. Nə qazanırlar? Biz nə itiririk? Heç utanırlarmı elədikilər? Bizim heç zaman məqsədimiz olmayıb ki, Xocalı anım gününü hansısa bir siyasi tədbirə keçirək. Biz buna siyasi tədbir üçün gəlməmişik. Biz anım üçün gəlməmişik. Amma hər il eyni şeyi təkrar edir. Və istəyirəm, anlasınlar ki, bu elədiklərindən ancaq itirirlər. Azərbaycan xalqı, mən əminəm ki, hiddətini ifadə edir bu adamlara. Hətta Xocalı anın mərasimindən də öz cılız siyasi maraqları üçün istifadə edən, rəqiblərinə qarşı müxtəlif təxribatlar törətməyə çalışan siyasi qüvvə xalqın rəğbətini qazana bilməz. Olan qalanlarını da itirirlər, itirsinlər. Prinsip etibarilə bizim heç bir etirazımız yoxdur. Bu öz mahiyyətlərini daha yaxşı ifadə eləsinlər. Azərbaycan xalqının hələ də tanımayan hissəsində tanısın. Görsün ki, bu ölkəni hansı mənəviyyatın sahibi olan insanlar idarə edirlər. Kapıda gəl. Heç bir reaksiya verməyin. Deməli, bu müxtəlif bayraqları cəfəçilərin arasında yerləşdirirlər ki, replikalar atırlar ki, insanların emosiyaları qızışsın, dəzkə kimsə reaksiya versin, cavab versin, burada davadalaş yaransın. Biz hamıdan xahiş eləmişik. Cəfəçi dostlardan xahiş eləmişik, heç bir reaksiya verməsinlər. İndi onlar öz bayraqlarını təhqiramiz sayırlarsa, ona biz cavab deyirik. Onlar hesab edirlər ki, o bayraqları bizə yaxın tutanda biz təhqir oluruz. Bu onların işidir. Biz elə saymırıq. Biz ona görə də hər hansı bir təxribata yol vermək fikrində deyilik. Hesab edirik ki, buna cəhd eləməklə Azərbaycan hakimiyyəti özünü ifşa eləyir. Bu ifşa eləməkdə davam eləsin. Görürsünüz də. Baxırsınız. Sakit olun, sakit. Heç bir reaksiya verməsin. Polis oradan bax. Aha. Deməli, görürsünüz. Heç bir reaksiya verməsin. Daxil edin, değil mi? Gözlüyün gələcəyində nə olacaq? Ziyarətə gəlmişsiniz, gedin. Niyə gözlüyünüz? Ziyarətə gedin, ha? Ayıbdır, ayıb. Əli bəy məsələnin mənəvi tərəfinə toxundu. Mən burdan xitab eləmək istəyirəm.
Bak bu planı kuran adamlara elementar ağlı olan insan başa düşməlidir ki, bu cür insident yaradırlarsa, bu daha çox ictimai diqqəti xalq cəbhəsinin ziyarətinə cəlb edir. Və biz bu məsələdə narahat edirik. Narahat olan hakimiyyət olsun ki, bak bu cür bundan baş verən bu insidentə görə, bu gərginliyə görə cəmiyyət onları lənətləyir. Cəmiyyət onları qınayır. Çünki Azərbaycan xalqının tarixinə xacə kimi düşmüş Xocalı soyqırı bu cürdə bu intriqaları yaratmaq, bu siyasi müxalifətə qarşı bu cür oyunlar oynamaq, onu göstərir ki, bunlar üçün faciə bunların umurunda deyil. Bu faciənin kədərini yaşamırlar. Bunlar üçün bu gündə də məhz müxalifətə qarşı hansısa pis hərəkətlər eləmək, intriqa törətmək bunları daha məmnun edir. Bunun zövqünü alırlar. Biz yasa batırıq, biz kədərə batırıq, millətimizin dərdi ilə dərdlənirik. Bunlar ancaq bizə qarşı törətdikləri bu əməllərin bugün zövqünü alırlar. Və mən əminəm ki, indi seyr edib bundan məmnun olurlar. Ancaq onların milyonlarla insanın qəlbindəki o əsəbdən, gərginlikdən, etirazdan xəbərləri yoxdur ki, buna görə Azərbaycan xalqınları lənət deyir ki, mənim matəm günümdə sən bu oyunları çıxardırsan. Ar olsun. Ar olsun. Ar olsun. Ar olsun. Ar olsun. Bırakmıyorlar, hele bu. Demeli, əməlli başlı siyasi rejimle polisi... Polisle siyasi rejimin bircə əməliyyatıdır. Polisle öz əməllərinle vasitə eləyiblər. Üzüməli, açıq-açıq, arkadan kəsib köpətləri birisiyadan bırakmamak. O, Yeni Azərbaycan Partiyasının xəttiyle bura toplanmış müxtəlif adamları ətraf toplamaqla hansısa bəlkə də daha ciddi bir təxribat planları var görəcəyik onda. Amma Azərbaycan xalqının bu şəkildə yalnız hiddətini və nifrətini qazanmalı. Xalqımız ədalətdir. Xalqımız ədalətlidir və ona görə də belə şeylə mümkün deyil ki xalqımızı aldada bilsinlər. Niyə? Fikir verməyin. Fikir verməyin. Fikir verməyin. Şuurlu şəkildə görürsünüz. Şuurlu şəkildə baxın, şuurlu şəkildə bizim cəbhəçilərin arasına salıblar adamları. Nə qədər biz təmkinlə hərəkət eləsək də nə eləyirlər? Çalışırlar ki bir təxribat olsun. Hansısa bir təxribat olsun. Buradan açıq bəyan eləyirəm. Bu saata qədər təşkil olunmuş təxribatlara görə də bundan sonra burada törədiləcək təxribatlara görə də şəxsən İlham Əliyev məsuliyyət daşıyır. Bu şəkildə siyasət olmaz. Bu cılızlığın etirafıdır. Bu bacarıqsızlığın etirafıdır. Ona görə də əgər bundan sonra da davam eləyəcəklərsə bizim etirazımız yoxdur. Qoy açsınlar 300-lərin bütün millətə göstərsinlər. Gəlin gedək. Kesin gedək. Günah var, hər məcbur olunan gərək özünə krolluğu əva görməsin. Hər məcbur edilən 5 manata görə, 100 manata görə insanlığa atmasın. Ehtiyac yoxdur əlavə reaksiyalara. Bizə deyil bu hörmətsizlik. Bugünkü hörmətsizlik birbaşa şəhidlərə hörmətsizlik. Bəli, şəhidlərin bu hörmətsizlik. Harada? Yox, yox, gözləyir. Gözləyir. Gözləyir və saçlıyır burada. El bir çək. Ha? El mi? Səndən. Qayın, qayın. Thank you.
Ondan. Yıldır ki biz Azərbaycanlılar üçün bu gün 26 fevral Xocalı soyqırım günü. Məhz Azərbaycanlı olduğuna görə minlərlə insanın məhv edildiyi, öldürüldüyü, yaralandığı, əsir götürüldüyü, itkin düşdüyü bir gündür. Və biz hüzünlə gəlib şəhidlərimizi yad edirik. Xocalı cinayətkarlarının cavab verməsini istəyirik. Bu il üstəlik Xocalı torpaqlarında hələ də ilişib qalmış Rusiyanın işğalçı ordusunun ölkəmizi tərk etməsini tələb edirik. Və onu da vurğuluyuruq ki, Xocalı cinayətini törədənlərə qarşı bizim məsuliyyət tələb eləməyimiz bugün o regionda əbədi müharibə ovqatı saxlamaq istəyənlərin mövqeyindən fərqlidir. İnsanlıq əleyhinə cinayət törətmiş şəxslərə qarşı məsuliyyət Azərbaycan-Ermənistan arasında nəhayət sülhün yaranmasına qarşı deyil. Biz ümummilli mövqeydən, hüzün mövqeyindən bugünkü tədbirə yanaşırıq. Biz heç zaman Xocalı şəhidlərini ziyarət edəndə, 20 yanvar şəhidlərini ziyarət edəndə hansısa bir siyasi şüarlar səsləndirmirik. Buna hüququmuz olsa da, haqqımız olsa da eləmirik bunu. Amma tam 10 ildir. Yaxşı yadımdadır ki, 2014-cü ildən başlayaraq o zaman Milli Şuranın ziyarət mərasimində təxribat elədilər. Bir neçə nəfər həbs olundu. 2014-cü ildən başlayaraq biz bir dəfə də olsun Xocalı şəhidlərini və 20 yanvar şəhidlərini təxribatsız ziyarət eləyə bilməmişik. Hər dəfə müxtəlif ssenarilər qurdular. Öz aləmlərində dünya bugün süni intellektlə məşğuldur, onun tətbiqi haqqında planlar qurur. Yeni müasir texnologiyalar, ayın fəth edilməsi, bizim Azərbaycan hakimiyyətinin də zehniyyəti, bunların güya intellekti, olan qalan bacarıqları ona yönəlir ki, bir həftə qabaqdan təxribat planı tökürlər. Hüquq mühafizə orqanlarını yığırlar ora. Özlərinin güya öz ağıllarınca çox bilmişlərini yığırlar ora. Hər il bir təxribat ssenarisi qururlar. Bu ilki təxribat ssenarisi də nə idi? Əvvəla normal, bax görürsünüz necə görünüş prospekt var burada. Bu yolu bağlamışlar. Biz buradan gələ bilmirik. Bizi məcbur edirlər ki, o uyğunsuz dar küçələrlə toplaşaq gələk ziyarətə və insanları ruhdan salırlar. İnsanlara hər il mesaj verirlər ki, hakimiyyət darılır sizin bu ziyarətə kütləvi gəlməyinizdən gəlməyir. Onu təlqin edirlər sanki. Ondan sonra gəlirik, nə görürük? Ondan sonra da gəlirik, görürük ki, Azərbaycan hakimiyyətinin hazırladığı qruplar əvvəllər başqa qrupların adı ilə çıxış edirdilər. Bu il amma biraz da aşağılıq oldu. Birbaşa Yeni Azərbaycan Partiyasının adı ilə, bayraqları ilə təxribatçı qruplar gəlirlər, bizim aramıza daxil olmaq istəyirlər. Prinsip etibarilə çox istəyirlərsə bizimlə birgə hərəkət eləməyə gəlib qoşulsunlar. Amma yox, bayraqları ilə adamları salıb başlayırlar təxribat xarakterli hərəkətlərə. Ümidləri onadır ki, bu qədər çox saylı cəbhəçinin arasından kiminsə emosiyaları dözməz və bunlara adekvat cavab verərlər. Açıq-aşkar bu hüzün günündə təxribat planlaşdırırlar. İstəyirlər ki, bizim hüzün günü kimi gəldiyimiz bu ziyarət sonda ciddi bir təxribata çevrilsin. Bax, deməli, bax, bu ssenari davam eləyir, indiyə qədər də hər zaman davam eləyib. Siz özünüz də gördünüz bunu. Müxtəlif həmin o bayraqlı qrupların məqsədi bundan ibarətdir. Amma biz təmkinlə ziyarətimizi həyata keçirmişik. Heç bir təxribata biz getməmişik. Bunu eləyənlər xalqın gözünün qarşısında mən bugünkü tədbirdən canlı yayın verən mətbuat orqanlarına təşəkkür edirəm. Xalqın gözünün qarşısında baş verir bunlar. Bütün Azərbaycan xalqı görür ki, kim kimdir? Bütün Azərbaycan xalqı görür ki, biz bu günə hüzün günü kimi baxırıq, amma Azərbaycan hakimiyyəti, o hakimiyyət ki, seçki keçirilə bilmir. Müxtəlif fikirliyə dözə bilmir. O hakimiyyət ki, normal qaydada sivil yarışdan qorxur. O hakimiyyət ki, öz rəqiblərini şərriyib, həbs elətdirir, qoluna qandal vurur. O hakimiyyət, bax, həmin bu hüzün günü də müxalifətə qarşı təxribata yönəldir. Yeri gəlmişkən,
bu təxribatlar bir şeyi də göstərir. Baxmayaraq ki, ölkədə bütün siyasi hüquqlar məhdudlaşır, sərbəst toplaşma azadlığı yox, azad mətbuat yox, müxalifətə qarşı böyük təzyiqlər var. Amma bu faktdır ki, hətta bu vəziyyətdə də Azərbaycan hakimiyyəti müxalifətlə yarışdan qorxur, gecə-gündüz düşüncəsi ancaq müxalifətin yanındadır, ona qarşı hansı təxribatlar törətməyi planlaşdırır və ona görə də hesab edirəm ki, bugünkü təxribat da o təxribatlar silsiləsindən bir hadisədir. Mən indi arxada görmürəm, təzədən nə edirlər. Amma prinsip etibarilə biz normal qaydada tədbirimizi artıq keçirmişik. Neyiniyək? Yol açıq burada. Yol açıqdır. Deməli, görürsünüz, yol var, yol açıqdır. Yolda baxın, yolda baxın, sən maşın yoxdur, bir dənə vətəndaş yoxdur. Səkiyə. İndi bu bayraq təxribatları alınmıyor, deyirlər ki, yoldan da çıxın, çıxaq, bundan nə qazanacaq? Çəki ilə gidək. Vətənin hər qarşı bizim üçün əzizdir. Olsa olsa siz bundan öz cılızlığınızı göstərəcəksiniz, olsun. Başqa nə ev tapışırığınız var? Ha, yoldan da çıxıb çəkiyə gəldik, sonra nə var? Başqa ev tapışırıqlarınızı da qoyun ortalığa görək, daha nə ilə düzəltmək istəyirsiniz təxribatı? Ona görə də xalqımız görməlidir bunlar. Görməlidir bunlar xalqımız. Maşın yedir, nə var orada? Görürsünüz, indi oldu. İnsan ürəyindən keçdi bir sual. Bəlkə də inadlaşmalar səsləndirmək istədi, biz onu da istəmirik. Bizim üçün bu gün ancaq hüzün günü. Orada saxladılar. Bağlı, ev tapışırığım deyil olur. Olsun, nə edəcəyik ki, prinsipcə? Məqsəd kütləvi görüntünün qarşısını almaq. Hər şey bilər ki, kütləvi görsənməsin. Xalq cəbhəsi kütləvi görsənməsin. Amma hamı görür də bunu. Keçirik, arxamızda yolu bağlayırlar. Aramıza polis gelir. Arxadan gələn adamları həbs eləyib yarı bölürlər. Hissələrə ayrılırlar. Özgüvənli olmamaq budur da. 92% qalib gəlir.